Assalamu alaykum və rahmetullah və bərəkətu. Həqiqətən qardaşlar, yəni ə, yəni istiqama, doğru yolda müstəqim olmaq, doğru olmaq Allahdan ən böyük nemətdir. Yəni hətta o nemətdən böyük ola heç nə verilməmişdir. Ona görə müsəlman daima doğru yola müvəffəq olubsa, doğru yolda qalmağın daima səbəblərindən yəni yapışmalıdır daima çalışmalı idi ki, doğru yolda sabit olsun. Ney edəməliyəm ki, neynəyim ki, bu yolda sabit olum? Nə ne etməliyəm, nə edəməliyəm? Daima fikirləşməlid. Əgər bu yola hidayət olmusansə, bu yolda sabit qalmaq və həmçinin bu hidayətin içində də hidayətlər var, onlara da müvəffəq olmaq üçün nə edəmək lazımdır? Çalışmaq lazımdır. Ona görə bəzi qaydalar var ki, Alimlər gətirirlər ki, bu qaydaları, yəni bu qaydalarla insan doğru yolda qala bilər. Birincisi, birinci qayda odur ki, doğru yolda olmaq ilahi nədir? Bəxşişdir. İlahi hədiyyədir. İlahi nemətdir. Əgər ilahi nemətdirsə, onda kimdən istəməlik bu neməti? Allahdan. İlahdan, hak ilahdan istəməlik ki, bizi neyinəsin? Doğru yola yönətsin. Və bu doğru yolda olmaq üçün də nəsihətlər var. Necə ki Allah Teala Quranda belə deyir ki: "Və onlar tövsiyə olunanı etsinlər, bu onlara daha yaxşı və daha möhkəm olur." Əgər onlar onlara nəsihət olunan şeylər əməl etsəydilər, onların doğru yolda qalmaqları üçün daha yaxşı olardı, yəni o əşeddə təsbitə. Yəni onlara sabit qalmaları üçün daha şiddətli olardı. Məqsəbi nəyə gətirir? Verilən nəsihətlərə qulaq asmaq. Yəni əgər Allah Teala Rəsulullah sallallahu əleyhi və səlləm bizə nəsihət edibsə, o nəsihətlərə inayə eləməliyik. Demək mə bu nəsihət var. Buna can yandırmalsam. Daima bunun üzərində olmaq, yəni istəyi olmalıdır. Və daim Allahdan hidayət istəmək lazımdır. Necə ki bu dini bizə öyrədən Allah Rəsulullah sallallahu əleyhi və səlləm ən çox dualarından biri nə idi? Ehdənə sıratıl müstəqim. Yəni bizi doğru yola yönəlt. Yəni Allahum ya muqallibəl qulub Ey qəlbləri çevirən Rəbbim, bizi doğru yola yönət. Bir dəfə Peyğəmbər sallallahu əleyhi və səlləm öz övçəsi buyurur ki: "Ey Rasulullah, sən insanlara doğru yol göstərən sənsən. Və innakə latəhdi ilə salatə müstəqim." Əgər sən insanlara hidayət yolunu göstərən səssənsə, necə Allahdan hidayət edirsənsə, sən ki o yoldasan, bil ki, ə, elə bir iki qəlb yoxdur ki, yəni Rəhmanın iki barmağı arasında, elə bir qəlb yoxdur ki, Rəhmanın iki barmağı arasında olmasın, istədiyi kimi çevirər. Əgər Rəhman qəlbləri çevirəmdisə onda nə edəməliyik? Demək ki, ey Rəbbim, qəlbimi çevirmə. Yalvarıram sənə. Ey Rəbbim, qəlbimi sabit elə. Yəni daima dua. Allah Rəsulullahə sallallahu əleyhi və səlləm, yəni peyğəmbər peyğəmbər idi. Allahın vəhyi nazil etdiyi insan idi. İnsanlara nümunə idi. Yəni Allah Taala deyir ki, sizdə sizin üçün peyğəmbər sallallahu əleyhi və səlləmdə gözəl nümunələr var, amma o Allahdan sabitlik istəyirdi. Həqiqi istəyirdi. Əlbəzəm yəni, biz deyirik ki, Allahım biz sabit elə. Amma sanki rahatıq bu məsələdə. Amma həqiqətən rahat olmaq lazım deyil, qorxmaq lazımdır. Görsən kişi mömin olaraq gecəlir, kafir olaraq sabahlayır. Və kafir olaraq gecəlir, mömin olaraq sabahlayır. Yəni bu dəhşildir. Nə qədər insanlar olub ki, səhər yuxudan durub deyir ki, mən namaz qılmaq istəyirəm. Nə qədər insanlar olub ibadat üzərində olub, baxırsan cahilləşib. Ona görə yəni eh, yəni daima kimdən istəmək lazımdır? Allahdan bunu istəmək lazımdır. 2-ci qayda, deməli 1-ci qayda nə oldu? Əgər hidayət Allahın əlindədirsə, yəni hidayət üçün Allahdan nə etmək lazımdır? İstəmək. Hidayəti Allahdan istəmək lazımdır. 2-ci qayda odur ki Lüzumul menhecıl qavim və sıratul müstəqim. Əgər doğru yolda olmaq istəyirsənsə, onda doğru mənhecdə ol. Yəni doğru, düzgün ol. Əziz Kəlbə tələ deyir ki, Quranda innellezine qalu rabbuna Allah suma istiqamu. O kəslər ki deyələr rəbbimiz Allahdır, yəni iman gətirər ya, bu ilə kifayətləmir dedik ki, sonra istiqamə olarlar. Yəni sonra o doğru yolda olarlar, düzgün mənhacdə olarlar. Yəni bu düzgün mənhaç yəni əsas insanın doğru yolda olmağını mənhacı müəyyən eləyir. Hamı deyirəm iman gətirmişəm. Amma Quranın, sünnənin mənhaçı ilə getmək insanın nə edir? O bildirir ki, sən doğru yoldasansan Yoxsa yox. yox. Ona görə Allah təalə deyir ki, o kəslər ki, deyərlər, "Rəbbimiz Allahdır." Yəni iman gətirərlər, sonra deyir, "Doğru olarlar." Və həmin çünnü başqa ayədə Allah təala bəyir ki, "Sımməstəqam." Yəni, sonra, yəni həmin ayə, sonra doğru olarlar. Yəni doğru yolda düz gedərlər. Və həmin çünnü 3-cü qayda, yəni doğru yolda olmağın ə, İstiqamət, doğru olmaq üçün, yəni bizə indi doğru olmaq lazımdır. Doğru olmaq üçün gərək birinci qəlbdən başlayaq. Qəlb doğru olmalıdır. Əgər qulun qəlbi doğru deyilsə, heç vaxt özü doğru yolda ola bilməz. Necə ki ayədə Allah təala buyurur ki: "Yov malayn fa'amalun və banu." Yəni o gün nə mal, dövlət nə də övladlar fayda verməyəcək illə men ətallaha bir qalb-i salim. Yalnız Allah'a salamat qəlbdən, gələn qəlbdən, salamat gələn qəlbdən başqa. Deməli, salamat qəlbdən başqa heç nədən alınmayacaq, fayda olmayacaq. Həmçün Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Wa inna fil-jasadi mudğah." Yəni bədəndə ət parçası var. Ələndə bir ət parçası var. Əgər doğru olarsa bütün bədən doğru olar. Əgər o fəsad olarsa bütün bədən fəsad olar. O da nədir? Qəlb deməli qəlb, ay qardaş, bu xəbərdir. Yəni bu xəbərə etina göstərmək lazımdır. Yəni qəlbin islah olması ilə müsəlman məşğul olmursa, deməli problem var. Hətta sən özünü sələfin ehtiqadında zənn eləsən belə, qəlbin islahı ilə məşğul olmasan, sən doğru-müstəqim insan deyilsən. Sən bütün mənhecdə heç kimə, yəni sələfilərə müxalif olma. Amma sən qəlbinlə məşğul olmursansasa Yəni qəlb xəstəlikləri var. Onlardan özünü qorumursanssa, niyyətini düzəltməklə məşğul deyilsənsə, deməli səndə istiqamə yoxdur. Hətta sən qıraqdan sələfi kimi, əhlüsünnə olacağıma ya nisbət olunan bir kəs kimi görünsən belə. Çünki qəlbə nəyin məhlası? Yəni nəyə göstərmək halı düzəltmək lazımdır qəlbi. Qəlbə o qədər problemlər gəlir ki, o qədər bax kin, küdurət, həsəd, paxıllıq, riya Allahdan qərsiz üçün nə səmələmək? Hamısı qəlbə gələn Allahdan qərsizə təvəkkül eləmək qəlb əməlləri. Gör, qəlblə bağlı nə qədər, yəni məsələlər var ki, insan onları düzəltməlidir. Nə sonra istiqamətdə doğru yolda olmaqdan ötəri, yəni 4-cü qayda odur ki, Kim əgər doğru yolda olmaq istəyirsə, iki şeyə fikir verməlidir. İki şey. Bu iki şeydən birincisi yönəlməkdir. Əgər yönəlməsən, kimsə yönəldəcək. Sən özün addım atmalsan. Allaha tərəf gəlməlisən. İkinci o yönələndən sonra çalışmalısan ki, tən ortanı vurasan. Diqqətli olun qardaşlar, bax çox Diqqətli mövzudur bu. Yəni diqqət olması mövzudur. Bax, birincisi yönəlməlisən. Yönəlməlisən ki, hidayət olasan. Vallazina cahadufina lahdiyannahum subulana. O kəsler ki, bizə tərəf, yəni cəhd göstərirlər, bizə tərəf addımlayırlar, Allah biz onları, Allah təala deyir ki, biz onları hidayət edərik öz yolumuza. Fikirlə. Sən addımlamasan, sənə hidayət yoxdur. Məfhum ayağın məfhumuna bax. Əgər sən gəlməsən Allahın tərəf deməli hidayət yoxdur səndə. Yaxşı, sən gəldin. Gələndən sonra maşallah gedirsən. Adın İhsan, maşallah saqqal, isbal, yəni beş vaxt namaz və s. Bu ilə kifayətlənmə. Ə demək ki, bu mənə bəsdir. Yox, çalış ortanı vurasan. Bax, buna dəlil nədir? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, deyir, Əli radiyallahu səh, ya Rasullah, mənə dua öyrət. Deyir ki, Qulullah qul Allahumma saddidni Allahumma ihdini və saddidni. Allah məni doğru yola hidayət et. Bu ilə kifayətlənmə. Dedi ki, saddidni. Lap doğru elə məni. Yəni ona görə bir az istə gəlib ki, deyir ki, sən səhmi atanda, oxu atanda necə ortanı vurmaq istəyirsənsə, hidayət olanda da ortanı vurmaq istə. Necə ki, sən gülləni atanda istəyirsən ki, ə, yəni Hədəfdən 5 metrə oyna atasan, yoxsa hədəfi vurmaq istəyirsən? Eyni şey də dindədir. Sən əgər dində düzgün olmaq istəyirsənsə, mütləq hədəflənməlisən. Deməsən yox ayaq orta var ha, hədəf. Mən onu vurmalıyam. Əgər sən o hədəfi vurmaq istəmirsənsə, onda qox ki, zəvalətə tərəf gedəsən. Cügə ya bu var, ya o var. Başqası yoxdur. Ya gəlməsən hidayətə tərəf, hədəfə tərəf, əgər hədəfə tərəf addımlama yoxdusa, onda hədəfdən yayınmaq var. Mütləq insan bax peyğəmbər sallallahu əleyhi və səlləm dediki Allah ul dedik ki Allahum dua ilə ey Əli radiyallahu anhu dedik ki dua ilə ki deyin ki Allahım hidayət elə və məni ən doğru elə. Vasedd edə. Və həmçinin bax insan bu doğru yola gedəndə məşaqil, yəni onu o yoldan yayındıran başqa amillər olacaq. Mütləq o amillər mümkün deyil ki, Rastva gəlməsin. Mümkün deyil. Bu həyat varsa, problemlər var, imtahanlar var, fitnələr var. O fitnələr səni həmin doğru yolda getməyə və ortanı vurmaqdan yayındıracaq. Ya dünya malı, ya övlad, ya zövqcə, ya başqa-başqa fitnələr, ya qohum əqraba. Nə qədər insanlar var ki, qohum əqrabaсына görə hidayət ola bilmir. Bu hətta bu məsələ şirktir, yəni şirkə düşən məsələlərdəndir. Yəni insan Allahı qoyub qohum əqrəbəni danınca gedir. Yəni ona deyilmir ki, qohum əqrəbə ilə pis davran, yox. Sadəcə olaraq, yaxşı sən sabah öldün. Bir dənə qohumu göstər ki, sənin yanında olacaq. Nə ana, nə ata, nə qardaş, nə bacı, nə zövcə, nə övlad, heç kim sənin səninlə bərabər əməllərin yanında dayanmayacaq. Heç kim səninlə bərabər qəbilə girməyəcək. Heç kim. Yalnız sənə kömək olan nə olur? Hidayət. Doğru yola yönəlmək. Nə qədər nəsanlər var ki, onların nəsli maneəd onların müsəlman olmasına. Nə qədər əhl-üs-sünnə və cemaatın yolunu haqq bilənlər var ki, onlara o qınaq var. Dildirlər ki, mənə nə deyirlər? Sən hiç düşünmürsən ki, bəs alemlərin Rəbbi sənə nə deyər? Sən əgər onu düşünsən, heç vaxt heç kimin sənə, yəni tən eləməsi, sənə dil uzatması, sənə pis sözləməsi maraqlı olmayacaq. Sən deyəsən ki, biz alimlər rəbb, həmçinin hədisdə gəlib ki, kim əgər Allahı razı salıb, insanların narazı qoyarsa, Allah özü də razı qalar insanları da ondan razı salar. Çünki qəlblərin e, yəni qəlblər kimin əlindədir? Allahın əlindədir. İstədiyi kimi çevirir Allah Tala. Hətta bax, əgər kim Allahı narazı salıb insanları narazı salar. Allah özü də narazı qalar həmin insanlar ondan narazı salar. Əgər kimə ki hidayət çatdı, onda sən düşünmək ki, falan kəsmə, nə deyər. Demək ki, aləmlərin Rəbb-i Allah nə deyər? Deməli bu problemlər səni gəlib haq yoldan aralamaq istəyəcək. İstəyəc sən haq yola düşməyəsən. Nə edərsən? Bax Allah Teala nə deyir? Deyir ki, o kəslər ki, deyər ki, yəni o kəslər ki, deyə yəni Iləhi, və stəqim ilayhi və stəğfiruh onlar doğru yola yönəlirlər sədi Allah bizi bağışla deməli qul gedirsə günahlara düşür, şəhvətlərə düşür, şübhələrə düşür, yavaş-yavaş çıxır. Çünki doğru yol nədir? Sən o şeylərə heç düşməməyindir. Heç düşməmək doğru yolda tam düzgün getmək hidayətdirsə, sən hər dəfə şübhəyə düşdükcə çıxırsan oradan. Hər dəfə şəhvətə düşdükdə oradan çıxırsan. Çünki həmin şübhələr, həmin şəhvətlər doğru yol ola bilməz. Elədir. Həmin şübhələr, həmin şəhvətlər doğru yol ola bilməz. Doğru yol onlardan uzaq olmaqdır. Ona görəsən hər dəfə istixfara ehtiyacım var. Deməli sən ki, ey Rəbbim bağışla. Şübəyə düşmüsənsə qayıt. Deyən Allahın bağışla. Şəhvətə düşmüsən, ola bilər insan şəhvətə düşər, şübhələrə düşər. Biz bəşərik, Adəm övladıyıq. Nəyə görə bizə Allah Taala Adəm övlad deyib? Çünki biz günahkarıq ona görə. Hətta günahlarda Allah'tan Allah Tala günahları bağışlayaram hədisində Adem övladı ilə müraciət edir bizə. Deyir ki: "Ey ibn Adem, innekama da'utani və rəcətuani, gəfərtətu ləkə alə ma kana fəkə və lə ubal." Deyir ki, "Ey Adem övladı, əgər sən Ey Adem övladı, deməli ki, sən günahkarsan. Adem övladı müraciət edir. Deyir ki, "Əgər sən gün... mənə istighfar desən, bağışlanma diləsən və qəlbini və hazır tutsan ki, ey Rəbbim, düşdüm mən, bağışla məni." Bax, burada bir ə, məsələ var. Yəni həmin hədisdə də ki, Allah dedi ki, mən deyir, ondan nə əmel baş verərsə vəsstəsən onu bağışlayaram. Amma bax burda bir az incəlik var. Nə incəlik? Bəzən qul günaha düşür, amma o günahını Rəbbini Allatmaq istəyir. Əslində özü istəmir, şeytan ona vəsstəsə verir. Sə ki dedi ki, ey Rəbbim, mən o günah eləmək istəmirdim. Amma bu bil ki, şeytan səni Allatdı burada. Etiraf elə. Dinə ki, ey Rəbbim, mən istəyərək düşdüm. Buna bilərək düşdüm mən. Həqiqətən də günahkar qulumam sən. Amma sən deməyin ki mən buna düşmək istəmirdim. Sən Rəbbivə özünü tanıdirsən. Rəbbin səni səndən də yaxşı tanıyır. Rəbbivə özünü tanıtmır. Rəbbin səni tanıyır. Ona bağışlanma deyilə. Dinə düşdüm ey Rəbbim, bağışla. Yəni bu buna bəzən gizli şirk deyirlər. Alimlər də bu gizli şirktir. Çünki insan sanki Rəbbin qüdrətindən xəbərsiz Allah səni səndən də yaxşı tanıyırsa, onda dilən bağışla məni. Üzür gətirmə özüvə. Sonra ə Nizək ki Peyğəmbər sallallahu əleyhi və səlləm, yəni həmişə doğru yola yönəlməyin səbəblərindən biri də, hansı ki bu 4-cü səbəbdir, gətirir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm səhabələrdən birinə deyir ki, Azra radiyallahu anha-ya deyir ki, ittaqillahi yumakunt harda olursansə o Allahdan qorx. Və sonra bax nə deyir. Və etbiəs seyyat elhasenə tamhuha. Yəni deməli şübhə var, şəhvət var, seyyəət də olar, pis əməllər. Onların da onca xeyir iş gör ki, onu pozsun aparsın. Xeyir iş səni nə edir? Təzədən doğru yola yönəldir. Allah təaladan istəyirəm ki, hamımızı xeyirə yönətsin. Və sonra 5-ci istiqamə doğru yolda olmaq sözlərdən, niyyətlərdən, sözlərdən, əməllərdən asılıdır. Yəni sənin sözün, əməlin, niyyətin necədirsə, istiqamən də elədir. Bax dəlillərdir bunu. Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə buyurur ki: "Birinci qəlb hansı ki, keçdi. İn nəfil cəsədi mudğə izə saləhət saləhəl cəsədу куллуh" Əgər fəsədat fəsədal cisadul kullah. İcəldə elə bir ət parçası var ki, doğru olarsa bütün bədən doğru olar. Bax, dəlillə bax. Diqqət elə. Qəlb doğru olarsa bədən də doğrudur. Qəlb fəsaddsa bədən də fəsaddır. İndi ikinci dəlillə bax. Deyir ki, la yastəqimu imanu abdin hattə yəstəqima qalbuhu. Deyir ki, qulun imanı doğru ola bilməz, qalbi doğru olmadıqca. Subhanallah. Qəlb doğru deyilsə, iman doğru deyil. İndi bax ikinciyə. Qəlbin doğru olmağın hardan bilirik? Dillə. Deyir ki, "Vala yestaqima qalbuhu hatta yestaqima lisanuhu." Subhanallah. Dil əgər dili doğru deyilsə, onda qalbi də doğru deyil. Əgər baxsan, dilində nalayiq sözlər varsa, ədəbsiz sözlər varsa, qibət varsa, namlıq varsa, başqa-başqa sözlər varsa, zikirdən uzaqsansa onda bil ki sənin qəlbin də o vəziyyətdədir. Çünki Paxtəri də deyir ki, qulun qəlbi salamat olmaz əgər dili salamat olmaz olmayınca. Hətta İbnə Əcəb İbrahimullah deyir ki, dil qəlbin tərcümənidir deyir. Qəlb nə ötürsə onu danışır. Başqa heç nə yox. Ona görə sən deyə bilməzsən ki, mən dilim deyirsə də bunu, amma qəlbimdə başqa cürəm. Yox, yalandır. Qəlb necədirsə, dil də elədir. Ona görə Sələflər deyirdilər ki, el-mar'u bi asgharihi. Ki 2 balaca ət parçasına görədir. El-qalb və lisan. Dilinə və qəlbinə görə. Subhanallah, bu 2 dənə ət parçası çox balacadır insana nisbətdə. İnsanın bədəni bəlkə 20, 30, 50 onun qəlbi boydadır. Amma insan o balaca ət parçasına görədir. Dili ondan da balacadır. Ona görə də kimin qalbi dili doğru olarsa, bilsin ki, yəni onun yəni o salih insandır. El mar'u bi asgharihi. Kişi, kişi bu 2 dənə ət parçasına görədir. İndi yaxşı, bu ikisi sağlamat değilsə, deməli bədən üzvləri də sağlamat deyil. Bax, 3-cü dəlilə. Deyir ki, Allah Rəsulullah sallallahu əleyhi və səlləm. İza asbah ibnu adam fa inna ada'a kullahu tukaffirul lisan. Deyir ki, adam övladı səhərleyəndə onun deyir bütün bədən izvləri dilə müraciət eləyər. Deyirlər ki, ittaqilləh fīnə bizim haqqımızda Allahdan qorx. Ey dil, ey dil bizim haqqımızı Allahdan qorx. Fa innə mə nəhnu bika. Dil sənə görəyik. İzəstəqəm tə istəqəm. Əgər sən doğru olarsansa biz doğru olarıq. İzə əvəcəş tə əvəcəjənə. Ki əgər sən əyri olarsansa biz də əyri olarıq. Deməli bax Dil ayrıdsa, demə qəlb, qəlb ayrıd. Dillə qəlb ayrı hiss etməli, əzallar da ayrıdır. Heç vaxt düz ola bilməz. Deməli ona görə insan qəlb niyyətlərin yeridir, qəlb aməllərin yeridir. Deməli insan daima məşğul olmalı niyyətləri düzəltməklə. İkinci, dilini düzəltməklə bax gör. Dilin sağlamat deyilsə, baxırsan elə insanlar var, subhanallah. Söyüşdür, nalayiq rahat istifadə edirlər. Demə tohid yoxdur. Ədəb yoxdusa tohid yoxdur. Musa aleyhisselam bir də Tur dağına gələndə, birinci dəfə vəhy olanda ona deyir ki, ey Musa, Allah təala vəhyi eləyir. Deyir ki, ey Musa, mən sənin Rəbbinəm, ayaqqablarını çıxart. Yəni ədəbli ol. Tohiddən qabaq ədəbi öyrətdi. Əgər tohid ədəb yoxdusa, demə tohiddə problem var. Çünki təvhid insan bilsə, Rəbbini düzgün tanısa, mümkün də ədəbi düzəlməsin. Təsəvvür elə insan bax oturub bir məclisdə. Tanımadığı insanlardır. İstəy ki özün ədəbli göstərsin. Orda sözü istifadə ediblər? Elə eləmir də ki, deyil, ədəbli olun, pis deməsinlər. Yaxşı, sənin Rəbbin eşidir, səni eşidir. Sənin Rəbbin sənə səndən də yaxındır. Bilir, görür. Necə sən sözləri istifadə eləyirsən? Deməli o sözlər varsa, nalayiq sözlər dildə. Deməli təvhiddə problem var. Yəni sən Rəbbin görməsindən, deməli nə sən bir xəbərsən. O deməkdir ki, təvhid zəyifdir. Deməli təvhidi islah eləmək lazımdır. Təvhidə qayıtmaq lazımdır. Nümunə Məsulman daima dua eləməliydi ki, Allahım, qəlbimi, dilimi və əzalarımı təmizlə. Qalbımı qəlb xəstəliklərdən, dilimi, yəni pis sözlərdən günah sözlərdən əməllərimi də haramlardan asilikdən təmizlə. Sonra 6-cı qayda, bunu da axınca eləyəy inşallah çox uzatmayaq. Yəni istiqama olmaq istəyən insan 3 şeyə fikir verməlidir təzədən. 3 şey. Birincisi lilləh, ikincisi billəh, üçüncüsü ala əmrilləh. Lilləh Bismillah aləmrillah. Lillah nədir? İyyəke na'budu. Biz yalnız sənə ibadət edirik. İbadət eləyəndə o ibadətə başqa məxluqatı salmamaq. Özünlə Rəbbinin arasında heç kimə qoymamaq. Yəni Allah'a xalis Allahın üzünü diləyərək ibadət eləmək. Bu ən çətin mövzulardan biridir. Bunu Allah kimə müvəffəq eləməsə mümkün deyil bunu əldə etmək. Görürsən, deyək ki, sələflər deyir ki, mənim riyakaram deməyin, ixtlaslıyam deməyimdən mənə daha sevinlidir. Yəni bax, gəlin bu biraz düşünək bu barədə. Sələfi alimid, ülüyyalardan idi. Bilirik ki, sələfi alimlər ülüyyalar olublar. Yəni onlar Allahın ən yaxın qulları olublar. Hansı ki, Allah təala ümməti onları nümunə eləyib, onların ixtlasına görə. Onlara sözlərinə bərəkət qoyub. Üsündən 1000 il keçib, 1400 il, 1300 il, 200 il keçib, amma biz faydalanırıq deməli Allah Taala bərəkət qoyubsa, xeyirə rəhlidilər. Deyir ki, mənim ixtlaslıyam deməyim, riyakaram deməyim, ixtlaslıyam deməyimdən daha sevinlidir. Bax, əgər sən öz əməllərində riya görmürsənsə, sən ixtlası bilmirsən, nə olan şeydir deyə. Ona görə alimlər deyir ki, deyir ki, la Lə ya'lemu rriya illa mukhlisun iki riyanı ixlaslı olanlardan başqa heç kim bilməz. Sən də sək biz nə oldu? Elhamdülillah Allah üçün əməl edirik. Deməli riyakarsan, sən özün xəbərin yoxdur səndən. Öz özünü tanımırsan. Riya bilmirsən nə olan şeydir. Bax başqa sələflərdən alimlərindən biri nə deyir? Deyir ki, hər dəfə mən riyanı bir tərəfdən müalicə edəndə o bu tərəfdən ortaya çıxırdı. Çox çətindir, qardaşlar. Vallahi. Çox çətindir. Əgər çətindirsə yenə də Allah'a yönəlmək lazımdır. Ona görə Allah təala nə deyir? İyyake nəbududan sonra bax nə deyir? İyyake nəstəin. Yəni ey qul, yalnız sən məndən kömək diləməlisən. Yalnız mən sənə yardım edəməliyəm ki, sən iyyake nəbuduya muvafiq olasan. Onu deyə biləsən, düzgün təhqiq eləyə biləsən. Yoxsa iyyake nəbudu səndə düzgün olmayacaq. Ona görə də daim qul yalvarmalı, məsəl ki, Allahım, yardım elə, riyaya düşmürəm. Allahım yardım elə, Allahım kömək elə. Daimət və hər kəsin istəməsi Rəbbindən. Çünki əgər Rəbbimiz səni yönəltməsə, İyyəkə nəstəyn olmasa, mümkün də İyyəkə nəbudunu təhqiq eləyəsən, gerçəkləşdirəsən. Birincisi nə deyirlər? Lillə. Yəni Allah üçün İyyəkə nəbud. İkincisi nə deyirlər? Billə. Yəni Allahdan yardım istəyərək. Bismillah sözü nədir? Allahdan yardım istəmək. Hə yəni bütün hər şeydə. Yəni Bismillah sözü odur ki, Allahın bütün adları ilə yardım istəmək. Yaxşı, bütün addalardan çıxdı. Neçə dəfə demişim, hər dəfə təkrarlayırəm ki, o qardaşlar Bismillah deyəndə o sözün əzəmətini bilsinlər ki, bu nə nəsöz. Nə deyirəm mən? Bir orada nədir? Kömək, yardım istəmək. Yəni istiana. İyyəke nəstəin mənasındadır. İsminlə Allahın ismini demək. Ərəb dilində qayda var. Əgər nisbət təkdə gələrsə ümumiyyə dəvət eləyir. Yəni Allaha ad nisbət olunur. İsminlə Allahın adı bu ümumiyyət adalat eləyir. Nə deməkdir? Yəni bütün Allahın adları ilə. Allahın bütün adları ilə, yəni sanki sən bismillah deyəndə yemək yeyirsən bismillah. Yəni səy Rəbbim, sənin bütün adlarınla yardım istəyərək yeməyirəm. Ya. Bismillah deyib Quran oxuyanda, ey Rəbbim, sənin bütün adlarınla yardım istəyib Quran oxuyuram. Hər ansa evdən evə girəndə, evdən çıxanda Bismillah əyy Rəbbim sənin bütün adlarınla yardım istəyib evdən çıxıram, evə girirəm. Aydandır ya qardaşlar. Bax o qədər əzəmətli kəlimədir Bismillah sözü. Yəni çox istifadə edirik, amma mənasını dərk eləyəndən sonra insan bilir ki, həqiqətən burada böyük mənalar var. Və sonra ala əmrillə. Yəni bu ikisi olandan sonra yəni var ikhlas var. İstianə də var, Allahdan yardım istəmək. Və bu Birincisi riyanı dəf eləyir. İkincisi istiyanə babu nəyi dəf eləyir? Yaddamı. Yox, nəyi dəf eləyir? Yardım istəmək nəyi dəf eləyir? İnsandan. Riyanı. Yox, riya 1-ci idi. 2-ci. Riya 1-ci idi. 2-ci tərəf. Bəkür. Kim iyake nəstəin babunu? İyake nəstəin, yəni yolunuz səndən ey Rəbbim. Yardım istəyirəm. Onu təhqqiq eləyərsə, gerçəkləşdirərsə nəyi özündən dəf eləmiş olar? Yox. Şirk 1-ci idi. Ocub, ucub. Ucub. Ucubu. Ucub nədir? Özündən təəccüblənmək. Bəzən elə insanlar var, deyir ki, "Mən biləsəm məndə nələr var. Mən dəhşətəm, mən bilirəm." <laughs> Nənə? Deyir ki, mən falan şeyi bilirəm, mən falan şeyəm. Amma bilmir ki, Rəbbim vəfəq elib. Öz kişiliyinə görə olmuyub. Öz mənliyininə görə, öz ikhlasına görə əldə eləmir. Rəbb onun vəfəq elib əgər mufəqqəq elə məsəhidə mümkün deyil də eləsən. Yoxsa elə insanlar var ki, el işlər bilirlər, amma bir dənə ayanı qoyursan qabanını oxuyub başa düşə bilmir. O boyda şeyə mühəqqəq olub, bunu mühəqqəq ola bilmir. Və həmçinin Allah əgər qulu mufəqqəq etməsə, heç nəyə mufəqqəq ola bilməz. Mufəqqəq edən Allahdır. Sahabələr deyədilər ki, "Lə və illəllah muhtədin" Allah bizi hidayət eləməsəydi heç biz hidayət ola bilməzdik. Deməli hidayət insan öz əlində deyil. Mütləq Allah Taala səni hidayət eləməlidir, müvəffəq eləməlidir ki, sən hidayət olasan. Ona görə öz nəfsinlə təəccüblənmə. Demək ki, mən beləyam, mən elədim, mən belə etdim. Deyən ki, elhamdülillah ey Rəbbim, nəsa sən məni müvəffəq elədin. Elhamdülillahi ləzi hədana lihaza və mə künnə lənəhtedi ləv lən hədanallah. Allaha həmd olsun ki, bax bu möminlərin sözüdür. Çünki Allah bizi bu yola hidayət eləyir. Əgər Allah hidayət etməsəydi, biz bura hidayət ola bilməzdik. Əgər hidayət olubsansa, onda onu Allahdan gör. Özündən yox. Bu nədir? Billəhdir, bax, iyəke nəstəin. İnsanın ucubunu dəf elir. İnsan artıq özünə təəccüblənmir. Əgər Allah səni müvəffəq edirsə, niyə özünə təəccüblənməlisən ki? Nə var ki səndə? Sənin Allahla müvəffəq olubsan. Səndə nə sə yoxdur? Sənə Allahın rəhməti gəlib. Bax, Pəyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Yəni Allah təala deyir ki, dey ey peyğəmbər. Dey ki, "Qul innamə ana bəşərün mislukum." Dey ki, mən də sizin kimi bir bəşərəm. Allah Rəsulunun təvazökarlığına bax. Deyir ki, de, "Ey Məhəmməd, öylət olaraq ki, sən də onlara deyən ki, mən də sizin kimi bir bəşərəm, lakin sizinlə mənim aramızda bir dənə fərq var. O da mənə vəhin gəlməsidir. Yuha ilayya. Mənə vəhi gəlir. Annamə ilahukum ilahun vahid. Yəni sizə bildirdim ki, həqiqətən sizin ilahınız tək olan hak olan ilahdı yəni. Heç bir şərik yoxdur. Yoxsa mən də sizin kimi bir bəşərəm. Bax, orada səhv zökarlıq var. Allah rəsul sallallahu əleyhi və səlləm ilahlıqdan payı yox idi. Bizim kimi bir bəşər idi. Fərq nə idi? Allah səbəb bizim içimizdən birini seçmişdi, seçib ona peyğəmbərlik verib. Yaxşı, mələkləri niyə görə seçməyib? Sual. Peyğəmbərlərdir. Bizim içimizdən deyildi. Hə? Bəli, içimizdən Yəni əgər malah seçilsəydi, sonra biz bəhanə gətirərdik. Deyərdi ki, ey Rəbbimiz, bunlar yemir, içmir, bunlara şəhvəti yoxdur. Allahutaala bizə yiyən, içən, şəhvəti olan insanlara peyğəmbər göndərib ki, ey insan, sən onun arasında o fərq heç bir fərq yoxdur. Lakin ona kimdir məvvəh edirəm ona? Fərq odur bir dənə. Və De, qalu mal li hada rasul yaqul at-ta'am wa yamshi fi al-asbaq. deyərdi dilək müşriklər. Deyək ki, bu necə rasuldur? Yemahir bazarları gəzir. Lə ulə unzülə iləyhi mələkūn fəyakunu məəhu nazīran. Yəni ona mələk nazil olub, onu qormalı deyildi mi? Ki və belə sonra deyirlər ki, dey ona xəzinə verilib. O xəzinədən yeməli deyildi mi? Bağlar salınıb salmalı deyildi, əgər peyğəmbərdirsə. Onda Allah təala deyir ki, səndən qabaqkilər də bu sözləri deyidilər. Amma biz sizin üçün üzdən seçmişik ki, insanları bəhanəsi qalmasın. Bax, bunlar nümunədir sizə. Bu da bizim kimi evlənib, uşaqları olub, ruzi qazanıb, yemək yeyib, içmək içib. Həyatı bizim kimi olub. Amma Allahə itaat üzərində olub. Və üçüncü də nə idi? Ala əmrillah. Ya lillah billah ala əmrillah. Ala əmrillah dedik ki, sən Allahdan ikhlasla əməl edəndən sonra, Allahdan yardım istəyəndən sonra, gərək Allah diyen kimi eləyəsən. Rasulu sallallahu əleyhi və səlləm diyen kimi eləyəsən. Ə, mən ihtisaf edirəm ki, bu əmrimizdə olan, bu məliisənin heç biri yoxdursa, o radddır. Peyğəmbər sallallahu əleyhi və səlləm səhihə də deyir ki, kim bizim etmədiyimiz bir şey edərsə, o radd olunandır, qəbul deyil. Mən amil əməli yəni əmrə yoxdursa, o radddır. Kim bizim əmrimiz olmayan bir şey edərsə, ondan radd olunur, qəbul olunmaz. Ona görə Peyğəmbər Allah təala Qurani deyir ki, ə deyir وَمَا آتَاكُمُ الرَّسُولُ فَخُذُوهُ e, وَمَا نَهَىٰ مِنكُمْ فَانْتَهُوا نədən sə çəkindirirsə ondan çəkinin. Əgər əməl Quran və sünnəyə uyğundusa, o qəbuldur. Əgər Quran və sünnəyə uyğun deyilsə, ixtlaslı olsa belə, Allahdan yardım dilənərək olsa belə, yenə də qəbul deyil. Çünki əməlin qəbul olması üçün iki şərt lazımdır: ixtlas və sünnə. İxtlas odur ki, yalnız Allah üçün olmalıdır ən ibadət eləyən insan Allahdan qeyrə üçün eləməməli. Sünnə odur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Allah təalanın dediyi kimi, Peyğəmbər sallallahu əleyhi və səlləm etdiyi kimi, dediyi kimi eləməli deməli. Allahdan və istəyirəm ki bizi doğru yolda sabit eləsin. Amin. Əxirü duanı hamdə bilaləmin. Subhanak Allah, hamdik. Şəhidun la ilaha illa entə, əstəğfirukə və töbə.